Tərtərdə 43 yaşlı kişi həmkəndlisi tərəfindən qətlə yetirilib. Hadisə rayonun Burud kəndində qeydə alınıb. 1984-cü il təvəllüdlü Elbrus Şəmilov ilə həmkəndlisi 1971-ci il təvəllüdlü Muradxan Hüseynov arasında mübahisə yaranıb. Nəticədə Muradxan Hüseynov Elbrus Şəmilova kəsici alətlə xəsarət yetirərək onu qətlə yetirib. Qətlə yetirilən şəxsin ailəsi bildirib ki, Elbrus Şəmilov kənddə su pulu yığırmış və həmkəndlisinin suya olan borcunu ödəməsini tələb etmək üçün onun ünvanına gedib. Sen gelir ki Murat'a ben de atanın pulunu ver. Vermeyeyim. Benim babam aparıp tek orada öldürür. Meşede. Dedi ki atsan pulu yığıram bir hükümetin puludur. Ha. Onu yığıram. Gedim evde arvat uşaq söğüşü söğüftü Muratxan. Söğüşün üstünde de aparıp ayında dalaşıblar. Dalaşında bıçağı sok yüreğine. 10 manat nedir ki 10 manattan ötürü benim kardeşim öldürür o. 3 balalı 3 tane körpa balası var. Atıcan pulu 10 manat. Su pulu, su pulu, su pulu. O puldan ötürün. İdare edeyim ki, get pulu yığ. 10 manat nedir? Çıxat verir de hükümetin pulu. Niye benim kardeşim aparır? Neşe dönülür. Faktla bağlı rayon prokurorluğunda cinayet məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayet işi başlanıb. Muradxan Hüseynov prokurorluğun qərarı ilə şübhəli şəxs qismində tutulub. Hazırda cinayet işi üzrə ibtidai istintaq devam edir. Emin Babayev, Fəzail Səfərov, Süphan Şərif, APTV, Tərtər.